Həftə sonları karantin rejiminin sərtləşdirilməsinin effekti gözlənilən kimi olmadığı üçün karantin rejiminin uzadılmasına qərar verildi. Virusa yoluxanların isə sayında ciddi artım qeydə alınır. Operativ qərargahın bugün keçirilən briefingində SMS icazənin tətbiqində də əsas məqsədin infeksiyanın yayılmasının qarşısını almaq olduğu bildirilib. Dünən daha 438 nəfərdə koronavirusa yoluxma qeydə alındı və bu indiyə qədər qeydə alınan ən yüksək göstəricidir. Operativ qərargahın keçirdiyi briefingdə Təbibin şöbə müdürü Yaqut Qarayeva dedi ki, son 2 həftə ərzində həftə sonu qapanmalarla bağlı gözlənilən nəticə əldə olunmadı. Tam əks nəticəni gördük. Yaqut Qarayeva həmçinin karantin rejimi elan etməyin əsas səbəbini də açıqladı. Biz istəyirik ki, sosial aktivliyi azaldaq, insanların bir yerə toplanmasını azaldaq. Bunun fərqi yoxdur, hörmətli həmvətənlərim. Bu sizin qohumunuzdur, yaxınınızdır və ya dostunuzdur. Bugünkü gündə hər bir insan, hər bir vətəndaş infeksiya mənbəyi ola bilər. Yəni bu normal bir şeydir. Bu tənəffüs yoluyla yoluxan bir infeksiyadır. Buna hər kəs yoluxa bilər. Hər bir insan bugünkü gündə başa düşməlidir ki, o özünü qorumalıdır. Özünüzü qoruyun. Həkimlərin xətrinə yox, hansısa dövlət strukturunun xətrinə yox. Öz xətrinizə və öz yaxınlarınıza görə özünüzü qoruyun. Fəaliyyətinə icazə verilən dövlət və özəl təşkilatlar öz əməkdaşları barədə məlumatı icazə EGOV AZA daxil edəcək. Bu icazə isə insanların yalnız işə gedib gəlməsi üçündür. Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev bildirdi ki, vətəndaşlar isə SMS icazə ilə evlərini tərk edə biləcəklər. Agentlik sədri onu da əlavə etdi ki, gün ərzində bir rəqəmindən istifadə edən şəxs həmin gün iki rəqəmindən də istifadə edə bilər. Amma burada sui-istifadəyə yol verilməməlidir. Əks halda həmin şəxs barədə hüquq mühafizə orqanlarına məlumat veriləcək. SMS icazə xidmətindən sui-istifadə halları, əsassız yüklənmələr səbəb olan hallar karantin rejiminin pozulmasıdır və qanunvericiliklə bununla bağlı məsuliyyət tədbirləri nəzərdə tutulubdur. Bir kodundan istifadə edənlər sonradan iki kodundan istifadə edə bilərlər. Amma yenə də bəzi vətəndaşlarımızı xahiş edirəm ki, bundan sui-istifadə etməsinlər. Bu sistemin arxasında analitik təhlil bir sistemi dayanır. Bütün göndərilən SMS-lər, verilən icazələr təhlil olunur və çox qısa müddətdə biz onu aşkar edə bilirik ki, hansı vətəndaş bundan sui-istifadə edir. Karantin günlərində iş icazəsi olanlar və ya SMS icazə ilə evlərini tərk edənlər qaydalara ciddi əməl etməlidir. İlk növbədə söhbət tibbi maskadan gedir. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev deyir ki, sərnişin nəqliyyatında buna xüsusilə diqqət yetirilməlidir. Polis bu məsələyə nəzarət edəcək. İctimai nəqliyyata minən hər kəs bu tibbi maskalardan istifadə etsin. Amma çox əfsuslar olsun ki, bizim elə müşahidələrimiz də onu göstərir ki, avtobusda hərəkət edən sərnişinlərin təxminən 30-40% maskalardan istifadə edir. Yəni, aydın məsələdir, buna nəzarət polisin üzərindədir. Amma polis bütün avtobusları bir-bir saxlayıb, bu qədər insanı məsuliyyətə cəlb ediləsi deyil. Yəni, insanların da özlərinin bu məsələyə bir az düşünülmüş şəkildə yanaşması çox vacibdir. Qeyd edək ki, xüsusi karantin günlərində iki təşkilatda çalışan insan üçün iki yerdən də icazə egov.az portalından icazə alınmalıdır. Çünki həmin şəxs bir iş yerində gündüz çalışsa da, digər iş yerində gecə növbəsində ola bilər. Briefingdə bildirildi ki, xaricdən gələnlərin karantində saxlanılması da təmin olunur. Xaricdəki vətəndaşların kütləvi sürətdə ölkəyə buraxılması və ev şəraitində karantinə alınması ciddi problem yarada bilər. Briefingdə həmçinin koronavirusun ölkəmizdə yayılması statistikasını əks etdirən, ümumi məlumatları mütəmadi olaraq vətəndaşlara çatdıran e-təbib tətbiqi də təqdim olundu. Bluetooth vasitəsilə xəstəliyə yoluxmuş şəxslərin aşkar olunması, məlumatlandırılması və təlimatlandırılması eyni zamanda icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin koronavirus üzrə laboratoriyasının test nəticələrini həmin mobil tətbiqə göndərmə imkanı yaradılıb. Əhməd Məmmədov, Ramin İsmayılov, ATV Xəbər.